Sarı'nın Sabahın Rapası oğlu YouTube kanalıma hoş geldiniz. İyi sabahlar. Az dostlar, bilirsiniz ki asıl kebabın artık mövsümüdür. YouTube'da kebaba kebablar için kişilerin doğranılmasıdır. Ve ben de böyle bir karara geldim ki en ustamızla bir video çeker. Kişinin doğranılması. Bismillahirrahmanirrahim. En usta bizim için içerlik kuzunun lezzet doğranılmasını gösterir. Bundan evvelki videomuzda biz bütün kuzunu hisselere ayırdık. Ve gənc ustamız Emir'le burada gördüğünüz gibi ilkin mərhələdə Emir usta səbəti doğramağa başlayır. Kuzu səbətini. Geri çekilmeye mecburiyetine kaldım. Usta, bu hansı hiss sayılır? Onu zahmet olmasa danışmağı sevmirsən. Antrikot. Bir çoxunuz sevimlisidir. Necə? Bir çoxunuz sevimli tikəsidir. Bəli. Burada pavmuşumuz da var. Böyle. Belə keçin, buna rahat çəkimdə olar elə. Şimdi dostlar, səbəti iki yerə böldük, antrikot hissələrini çıxartdıq və belə kənarları da oradan çapacaqla kəsildi ki, daha da gözəl görsən. Onun isə keçən dəfə quzunun hisselərə böldük, yəni çox maraqlı oldu. Doğranışı qalmışdı. Doğranışı qalmışdı, indi də belə qərara gəldi ki, mövsümünə uyğun olaraq elə Emir ustamızla məsləhətləşdik, dedik ki, Emir usta, bu hansı hissə sayılır? Yabılsın. Yabılsın. Kuzunun belisi. Kuzunun belisi. Çapacağı biraz ustanın ağırdı, mən onu hiss edirəm ki, tamam, ustanın qoşu da var. Olar da, bak. Əməlli başda ağırdı, həqiqətən də bunu işlətməyə qol gücü var. Bu hansı hissəsidir arkadaşlar? Döş qalırıq. Döş qalırıq. Arkadaşlar, bu da belə. Döş qalırıq və antrikot hissəsini qalırıq. Burada ud da var. Boşaltıbdır, bunu iki yerə bölmüşük. Buradan da səhv eləmirəmsə qara tikə çıxacaq. Onu da izləyib görəcək. Yenə də xatırladıram ki, dostlar, keçən dəfə Emin usta ilə biz bütün quzunu hissələrə böldük, onu göstərdik sizə. Usta, bu lapaqqa. Lapaqqa ön əqrab sayılır da bu. Qabaq dolu hissəsidir. Qabaq dolu hissəsidir. Əvvəlcə, imkan varsa usta, onu biraz izah edərsən. Mən yani elə anlayışım yoxdur, ona görə quzu hissələri bölünəndir, bu yəni lapaqqa hissəsi sayılır, yəni qol hissə. Qol hissəsi. Mən elə də anlayışım yoxdur, ona görə Lore bir də desək, lapaqqa. Yəni bu hissələrində biz işlədəcəyik, bunlar ikiyə getmir əzələrsə.
Bunu bilirəm, amma bunu desəm maça deyil. Bu tikanın adına gedir, onu da deyəcəm. Qara tikan. Qara tikan budur da, dostlar. Gördüyünüz kimi. Enliliyini də bilən göstərim mən özüm. Qalınlığı da harbası belə. Bəs bu? Çanaqdır bu. Lapatka dedik. Lapatka dedik. Bir də zararlı bir şey. Mən göstərim, yaxşı. İndi keçdik. Əsas məsələyə. Ən əsas məsələyə. Bu çiçəkəm. Bəra tükəm. Bundan sonra nə qalır? Sanki bu qədər də. Yəni bir buzun. Bir buzunu doğradı. Tam burada bir buzun. Tam bütün bir buzunu doğradı. Artıq bayaq görsənən ətlərdə yalnız o üçün sümüklər qaldı. Sırf qara tükələrdir. Mən yeməyi xoşlayıram, doğramalı yox. Doğramaq çəkdim. Doğru ya.
Bu en usta için normal bir iş prosesi sayılır. Mesela gün ərzində böyle olur ki 4 dəfə, 5 dəfə bu işlə məşğul. Ona görə onun üçün adi bir işdir. Şadlıqda neçə nəfər işləyirdiniz usta? Yenə sualımı verim. 100 nəfər də 200 nəfər. Neçə? 1000 nəfər. Getdi o dövrlər, hə? İki ildir şadlıqda. İki ildir şadlıqda izləyəsiniz. Cərrah kimi işlədirsən də bu qırmızı bıçağı. Gördüyünüz kimi əziz dostlar, tikələrimiz artıq hazırdır. Emir usta maşallah 5 dəqiqəyə quzunun, bütün quzunun hissələri ayırdı. Yekunlaşır artıq. Kabab işində çalışan dostlarımız artıq nəyin nə olduğunu özləri bilirlər, özləri qiymətləndirirlər. Emrusta bitti, iş yoksa tamam ediyorum. Bir amcır alır. Mən usta, quzunu da doğradım. Xatırlatmaq üçün bunu da deyim ki, keçən dəfə əziz dostlar, bütün quzununu sizin üçün hissələrə böldüyüm ustamız. İndi isə gördüyünüz kimi tikələri doğradı və buyurun, izləyin. Burada qara tikə, yabrıçka, antrikot, lapakka və qabrıqa. Evet,
Hay Musa, belə son sözünüzü də siz deyin. Yəni yəqin ki baxıb öyrənirsiniz. Faydamız deyilsə, yəni sevinərik. Əlbəttə ki, çox sağ olun Musa. Haqqı halal elə. Sağ olun.